Salam hörmətli və dəyərli maçlarımızdakı izləyiciləri, bu günləri maçlar əsəbəsi Savalan massivində 2:30-da sizə belə bir 4 otaqlı evdə tanış edirəm. Qazı, suyu, ışığı daimidir, ev tam təmirlidir. Gördüyünüz kimi hal-hazırda evimizin həyətindəyik. Evin ön hissəsində belə bir boş torpaq sahəsi buraxılıb ki, əkin əkmək üçün ev yerdən kürsüdür, istilik sistemin kombidir, gördük ki, kombi xətləri çəkilib. Evin otaqlarında tanış olaq, həyətin ümumi görüntüsü. Bura evin koridor hissəsidir. Onu deyim ki, digər evlərdən fərqlidir biraz dizaynı. Buradan sol tərəfdə qonaq otağıdır. Sağ tərəfdə mətbəxdir. Belə bir yataq otağıdır. Birinci yataq otağı. Bura ikinci yataq otağıdır. Kiçik yataq otağı. Burası digər yataq otağıdır. Burada isə sanırım aksesuarlar yığılacaq, evdə tam təhvil veriləcək. Evin, deməli, qiyməti videonun alt hissəsində qeyd olunub. Sənədi isə evin kopyə çıxarışdır. Bu və digər evlə tanış olmaq üçün səhifəyə keçid edə bilərsiniz. Əlaqə nömrələri aşağıda qeyd olunur. Bizi izləməyə unutmayın, sağ olun.